Asun Chasouash, Invested James şəxsə canından məs ona görə keçdi ki, biz bu arzularla, bu xəyallarla yaşayaq, bayaqdan dediyim xəyallarla, arzularla. Təsəvvür edin ki, bir ananın, bir atanın düz 10 il gözlədiyi övladdır, evin tək uşağı idi. O öz canını Azərbaycan ərazi bütövlüyü uğrunda qurban verib batan olan sevgisi onu hərbi sənətinə bağlayıb. O hərbi xidməti başa vursa da ordu sıralarında qalıp çalışmağı seçib şahidinizin anası deyir ki, yeganə övladları olan İlkinə qolışmaq üçün düz 10 ilə yaxın övlad təsirətində olublar. Lakin alovlu müharibə onların İlkinini əllərindən alıb. Məktəbə 20də, getdi əskərliyə, əskərliyəndən qutab gəldi. Bizim bunu məktəbim var. Demənim hərbi çox sevirəm. Belə tutdu paltarının yaxısından dedim mən bu paltarı çox sevirəm. Düşmənin canlı qüvvəsini və texnikalarını məhbet ediblər. Xeyri sayda silah surfatı ələ keçiriblər. Ağdöşkdə, Ətiyəməzdə, Talış şüşərində umramın alınmasında onların 就是那个。 Zavod fəcizələri çox müntəşir şey, şey əməlləri oldu bu. İlkinin valideynləri deyir ki, o sanki şəhid olacağını əvvəlcədən bilirdi. Dedim ki, özü qoru, qoru ikin bir dənəsə mənim məyitim sənin çiyində getməlidir. Atamın məyiti. Dedi məma mən ona söz verə bilmərəm kim kimin çiyində gedəcək. Get. Elə-belə də oldu. İlkin oktyobrun 16-sında Suqovşan uğrunda gedən döyüşlərdə öz füzayətini göstərərək 20 yaşında qəhrəmancaсына şəhid oldu. Atası bildirir ki, ölümündən bir neçə gün öncə onunla danışanda ata həyatdan bayraq asarsan deyib. Bu bayram nəysən dedim belə bir şey oldu biz oldu bu ki bayram nəysən yalan söyləmişəm mən qaləminə zəhmət ol bütün şəhidlərimiz kimi onun da bu gün xatirəsi əziz tutulur. İlkinin şərəfinə Şabran şəhərində Elomun təhsil aldığı məktəbin qarşısında bulağın şəhidlilib. Bu gün həmin bulağın açılışı olub. Açılışda iştirak edən şəhidin doğmaları və müəllim kollektivi İlkinin xoş xatirələrini yada salıb onun qəhrəmanlığından danışıblar. O bizim məktəbimizin kollektivinin şirin xatirələrində əbədi yaşayır. Hamımız Elə sonradan da oxuduğu kollecdə və xidmət etdiyi bölmədə də o bu xarakterləri ilə bütün kollektivin dərin hürmətini qazanmışdı. Daha sonra şəhidimizin dəfn olunduğu Şəhidlər xiyabanı və onun məzarı ziyarət olunub. Qeyd edək ki, İlkin Ağaquliyev ölümündən sonra vətən uğrunda və soqobşanın azad olunmasına görə medallarla təltif edilib. Əmin Vaqif oğlu Rəhiməkməmoğlu Spexəbər Şabran. Bə doğru da dəhşətli bir haldır. 10 il övrat həsrəti ilə yaşayasam, övladımı dünyaya gələy eventdə uşaq ola və onu itirəsən, təsəlli nədir? Vətən uğrunda. Yəni hamızın qoşbaq dolmağımız uğrunda hamımızın həsrətini 30 il həsrətini çəkdiyimiz gün uğrunda ölüb. Yəni başqa halda yəqin ki heç bir halda yəni o valideynlər təsəlli tapa bilməzdilər.